Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Masazır qəsəbəsində Can Təv adlanan ərazidə, Hündür ə, Xırdalan dairəsinə yaxın bir yerdə şəxsi istifadə üçün tikilib təmir olunan 2 sot yarım da geniş 3 otağlı, altı qaraj üslubunda inşa olunmuş, baxın belə bir həyət evini təqdim edirəm. Dəyərli izləyicilər, evin çöl fasad görünüşü belədir. Kifayət qədər geniş həyət yanı sahəsi var. 2 maşın daxil ola biləcək qarajı var. Birinci mərtəbə, yəni aşağı zilləmi hissəsi qaraş və yəni köməkçi zilləmi otaqlarıdır. Həyətində də tam rahat şəkildə bir maşın daxil ola bilər. Ünvan masazil qəsəbəsi, can təf adlanan ərazi 142 saylı marşrut xəttindən hardasa 800 metr məsafədə. Qeyd edim ki, bura Xırdalan dairəsinə, Respublikanskı qayaya yaxın yerdə yerləşir. Dəyərliz izləyicilər, evin çöl fasad görünüşü baxın, belə də yerdən kifayət qədər hündürdür. Ev özü də hündür ərazidə yerləşib. Çölə baxan pəncərələr dəmir barmaqlıqlarla mühafizə olunub. Şəxsi istifadə üçün tikilib təmir olunan bir evdir, dəyərliz izləyicilər. Sənədlər qaydasında paket sənəddir. Otaqları çox genişdir. Satışda olan deyə bilərəm ki, e, bu tip evlərin içərisində otağı ən genişidir. Dəyərli izləyicilər, burada yerləşir evin geniş bir qonaq otağı. Qonaq otağı çox genişdir. Yataq otağıdır, böyük yataq otağı. Bütün evlərin pəncərəsi işıqlı və çox geniş bir evdir. Kombisini kimi gördünüz kimi var. Hamam otaqları ayrı-ayrıdır. Sanitar qovşağı. Evdə iki ailəsinin qaldığından evdə bəzi hissələrdə, yəni səliqəsizlik var. Bu bu da yerləşir hamam otağı. Qiymət 75 min manatdır. Və sonda isə də izləyicilər, bir də bir mətbəxi var. Buyurub zəng edib marağa bilərsiz. Təşəkkürlər.